düzügün çatmıyorsa. Bunlar ilə bilməsən. Bunlar ilə bilməsən, düzügün çatmır. Mən cahillərini oxurum. Yəni qardaşım, tahirlərini baxın, baxın tahirlərini yəni mən hər dəfə demişəm, yenə deyirəm, dəfələrlə baxmayaraq deyilib, lakin düzügün qəbul düzgün başa düşmürlər can qardaşlar. Bir insan andını pozubsa, onun üzərinə kəffarə vacib olur. Lakin kəffarə nədir? Kəffarəni Allah Subhanahu va taala Quranda bəyan edir. 10 nəfəri yedirtmək, 10 nəfəri geyindirmək, qul azad etmək. 3 şeydir. Bu üçünün arasında üçünün arasında sənə seçim verilib, ixtiyar edəsən, ixtiyar verilib, seçim edəsən. Ya gedirəm qulu azad edirəm. Andım üçəfvarəsi yerinə yetdi. Ya 10 nəfəri yedirdirəm, ya da geyindirirəm. Ürəyim hansını istəyirsə, onu edirəm. Anın kəffarəsi budur qardaşım. Bəzilər deyirlər ki, anın kəffarəsi oruçdur amma. Qardaşım bu düzgün deyil. Anın kəffarəsi bu üç şeydir. Anın kəffarəsi budur. Allah subhanə və təala bunu deyir. Sonra deyir ki, əgər gücü çatmasa bunu edə bilməsələr, bunu edə bilməsələr, onda düşür 4-cüyə. Nə qədər insanlar var ki, onların gücü çatır. Lakin o deyir mən onun on, Məndə 3 gündə albadal oruç tutdum deyəndə andımı pozmuşdum. Amma sən niyə tutursan? Sən imkanlı adamsan. Sən orucu nə tutursan? Sən hələ kəffarə boynundadır sənin. Sən səhv eləmirsən, sən düzgün eləməmisən, nəfsinin dalınca getmirsən, pul xərcləmək istəməmisən. Kəffarə bizən kimlərə oruç tutur axı? Bu üçündən də keçə bilmir. İndi qul azad etmək yoxdur indi, düzdür? bunu yoxdur. Deməli ikisinin qarşısında seçim edirsən. Ya yedirdirsən, o nəfəri yedirtmək nədir ki, sənin pulun yox idi verməyə, 50 man verməyə pulun yox idi, misal üçün deyirəm. 7 gün oruc tutdun. Anlıq əfərləsi oruc deyil. Anının kəffarəsi var. Allah subhanəhu və təala buyurur ayədə: "Əgər bacarmasazs, pulu yoxdur, miskindir, fəqirdir. Yedirdə bilmir, ala da bilmir, əyin baş." Hə, əçfərə bərək boynunda anlı pozuub 3 gün ardıcıl oruc tutur. Bu, bu zaman baş verir bu zaman nə vaxt gedilir oruca bu düzgün başa düşülməlidir birbaşa oruca getmək səhvdir et kaffare qalxmır da heç sənin boynunda hələ qalır o o günah yəni andı pozmağın üçün amma qardaş dedi inşallah deyərsə səhv olarsa yaxud pozarsa yəni səhv olarsa deyəndə ki vallahi bir də filan yerə getməyəcəm İnşallah. Hə. Getdin falan yerə, pozdun andı və yoxsa yox, pozdun. Getdinsə pozdun, düzdür? Nə baş verdi? Kəffarə versən? Yox, xeyr. Niyə? Çünki İnşallah. İnşallah dediyin üçün sənin boynuva kəffarə lazım olmur. Ona görə şeyx İbn Səyidim rəhimehullah deyir ki, yaxşıdır and içəndə belə şeylərə, yəni i̇nşallah. i̇nşallah deyəsən ki, birdən indi getsən, getməsən. Adam var məsələn, qəzəblənir. İstənir and içir ki. Ay vallahi bir də gəlməyəm sizə. Vallahi bir də oynamayacağam. Vallahi bir də belə olaraq adam istənir deyir. Ona görə inşallah desən, birdən getsən, eləsən andı pozmuş. Kəffarə sənin üzərinə vacib olmur, yəni. Elhamdülillah. Hə. Bəs ya şu 10 nəfər qara da ola bilər ya hər hansı bir şey yoxsa? Müslüman. Müslüman miskin, bəli. Bəli kardaş. Şükür qardaşlarımın 10 nəfərin göz keçdiyini. Sən varlıq qardaşları deyirsənsə yox. Kasıp. Kasıp. Yəni orada bu olmama yəni. Bəli. Bəli, bəli, bəli qardaşım, bəli. İndi varıq.